Şahitler yazın dostlar, bildiğiniz gibi bizim şahidimiz, yardımcı birimli kendinden olan Şirdi Qarabağ Muharibəsi şahidi Zeynalov Cavidin övladını şit oydu. Şit oyunu gördüyü kimi yardımının aksakalları, değerlileri, şahid adalarımı gördüyü kimi Yaşar Əmi Başkomağına, Yardımcılar Əmi, Zahir Məlli, bütün şahid adalarımız burada. Bir de bizim hürmetli Həzərxan Məlli buradadır. Vaqif bizim şahidimizin atasıdır. Toy olan övladımızın da babasıdır. Vaqif müəllim səni bütün yardımlı adından, Azərbaycan adından, şəhid ataları adından, bütün idmançılar adından təbrik edirəm. Bir-bir şəhid ataları bu zaman təbrikini çatdıracaqlar sizə. Allah mübarək eləsin, Allah başqaq eləsin. Allah bizə ömür versin ki, onun böyük oyunda da iştirak edə bir şəhid ataları cəmi. Allah sizə ömür versin. Allah mübarək edin. Allah varsa gözünü gözden görür ki, bir gözü onun sarsalını kurulur ki, sarsalmak böyle, böyle koyun görsün. Şahiden de. Allah mübarək edin. Buyurun ben. Allah şahidimize ruhu şad eylesin. Yani şey, onda ruhu buradan. Körpəsinin başına yoxşan qoluna, körpəsinin dostları, əmilərin, görür, dondurur, şad olur. Nəhayət bu gözəl məclis dərddən, ələmdən çıxmaq üçün bir vasitə oldu, vəsilə oldu. Ona görə təşəkkür edirəm. İnşallah Balaca Bayqımızə böyük toy qismət olsun və buradakı aksaqqallar da hamılıqla orada iştirak edir. Çox mübarək. Çox mübarək. Bir günləri təvəkkər Vaqif qardaşın nəvəsinin oğlunun Cavid deyirəm, günə gün olsun, inşallah biz onun böyük günə gələk, həmişə əmramanlı olsun, şil olsun, Allah mübarək edir. Allah sizə ömür versin. Həsən, bu toylar var, bu gözəl toylar olur ha. Mən həmişə deyirəm, həmişə də deyəcəm. Bu toylar, ayaq üstə bu toyları rahat gəzir ya. Bu şəhid atalarının hesabına, baba, şəhid ataları mən dostlar. Mənim, desələr bu həyatda ən yaxın dostlarım kimdir? Mənim şəhid valideynlərdir. Şəhid atalardır. Bunu şablon yox. Həqiqətən də ürəyimizdən keçməlidir ki, bu vətən sağ-salamat, biz sağ-salamat ayaq üstəyik, kişi kimi yaşayırıq. Vətən üstə rahat gəzirik, bu toyları edirik, bax, bu kişilərin hesabına, bu ağsaqqaların hesabına. Şəhid, dünən bir mən tədbirdə baxdım, Naxçıvan şəhid atası çox gözəl danışır. Şəhidinə, şəhid valideyninə hörmət eləməyən Azərbaycanlı deyil. Eşq olsun həmin şəhid atası başda ondan bütün şəhid atalarına. Mən bugünkü gün dünyanın ən xoşbəxt adamıyam. Valla, mən burayla bu şəhid atalarını görməyə görə gəldim. Həm də bu şəhidimizin övladının toyuna gəldim, mən gəldim rahat oldum. İndi hər mən rayonu bölmürəm, rayonu bölgələrə, Azərbaycan bölgələrə bölmürəm. Rayonum olan kimi mən sırazı gəldim, bildim orada aqsaqqallar var, şəhid ataları var, Yadigar Əmidən, Yaşar Əmidən, bütün aqsaqqallar buradadır. Bir sözlə, şəhidinə, şəhid valideyninə hörmət eləməyən Azərbaycanlı deyil. Gəlin onların yanında olun, əsl kişilərin yanında olun. Çox sağ ol, qardaşım. Allah mübarək eləsin. İnşallah. Allah sənə dömür versin Tahir əmi, sən də bu balaca Tahirimizin toyunu edirsən. İnşallah. Sən də sözüydə kişi? Yox. Həzərxan müəllim, bizim dəyərlimiz, yardımımız dəyərlisi. Mən də çox fəxr edirəm ki, mən bu şəhid atalarının əhatəsindəyəm. Allah sizi qorusun. Allah bunların qəlbi tutmayı, bunların deyək ki, arzusu ilə, bunların o dəyəri ilə, bunların ilə paylanmaq çox fəxri edilmək. Bunlar hamısı o qədər ki, şəhid atası, o çox fəxri edilmək. Nə deyim, Vaqif müəllimin indi öz adasının kiçik toyu, balaca nəvəsi toyudur. Bizim şəhidinin adı adıdır. Oğlunun toyudur. Valla bu elə bir şərəfi düşdü ki, günə gün olsun ki, onun böyük oyunda iştirak edir, Allah ömür versin. O daha bundan da şərəfi var. Biz ona deyəcəyik ki, bir bundan əvvəl bu toyda iştirak eləmişik və bir-birimizin qucağını da düşürük. Bizim hər birimiz,
bizim her birimiz baxmayaraq ki, indi mən elə bir sistemdə işləyirəm ki, indi tələbat çoxdur. Gözəl bir işdə, yol işləyir. Tələbat çoxdur, yol çəkir. Bəzən o şəhid ataların tələbatları yerinə yetirə bilir. İndi sağ olsun onlar ki, bizi qaydasına qoyur və bizə müəyyən qədər vaxt verirlər, ondan sonra müəyyən qədər səbir edirlər, dözürlər, təmkinlə. İnşallah dövlətimiz, o şəhid ataları ki, bizim rayon bilirsiniz də, çox, bizim rayonun reylifi elə bir reylifdir ki, hər bir qapı yol çəkmək asan məsələdir. İndi hamımız bunu, indi hamımız. Özə, məsələn, mən götürürəm Zevin kəndində. Zevin kəndində mən göstərə qoruşdamışam. Orada 5 dənə şəhid var. 75 dənə orada deyək ki, var 5 dənə. Buranın hər birinin qapısına yol çəkiləsidir. Çəkiləsidir. Amma onu da dövlət yavaş. 5 maşın mənə verir. Yavaş. Çox sağ olun, xanım. Amin. Hamısının qarşısında baş əyirik, ona bizim şərəfimiz, şöhrətimiz, namusumuz, qeyrətimiz bərpa edir. Allah rəhmət eləsin. Çox sağ olun.